Hər vaxtınız xeyir olsun. Bu gün biz yenə xüsusiyyətlər bölmündən davam edəcəyik. Bu dəfə deməli atribut cədvəldə olan yazıların ekrana çıxardılmasıdır mövzumuz. Bunu qısa yolu istənilən bir leyerin hansı dəyərin içərisindəki məlumatı çıxartmaq istəyirsinizsə onun üzərinə sağ düymə vurub label features eləməklə yazını ekrana çıxartmaq olar. Amma bu şərtlə ki xüsusiyyətlər bölümündə labels sütununda ə istədiyimiz, yəni sütunun adı seçilmiş olsun öncədən. Bu sütun biraz gec açılır, yə, nəhayət ki, açıldı. Ə, labels bölümündə, deməli, burada gate, həmin o sağ düymədəki gate, bu gate-dir. Burada gate zətn var artıq və burada hansı seçilibsə əvvəlcədən o məlumatları sağ düymə vurub label etdiyimiz zaman o məlumatları ekrana çıxardacaq. İndi bu pəncərəyə daxil olaq. Yəni həmin Elə bir ki qeyd işarəsidir. Burdan da götürüb apply eləsək, o məlumatlar ekrandan itəcək. Qeydi qoyub OK vururuq, apply vururuq və yazılar ekrana çıxır. Və burada metod var. Elə burdan başlayaq. Metod iki cür metod var burada. Bir, bu metod odur ki, yəni bütün burada tətbiq etdiyimiz parametrlər bütün konturlar üçün şamil olunur və həmin konturda atribut üçün atribut cədvəldə həmin kontur üçün nə yazılıbsa çıxır ekrana. İkinci bir yolu define, yəni bu bu metoddur. Tam adını oxumadım. Burada siniflər siniflərə bölünür və bir neçə məlumatı ekrana çıxartmaq olur. Eyni zamanda da hansı məlumatları istəyirsə onu çıxarda bilər. Yəni funksionallığı genişdir. Burada da yenə qeyd şaradəsini götürüb apply eləsək yeni yazılar ekrandan çıxıb itəcək və qeydi təzədən qoyub apply edirik, yazılar ekrana gəlir. Default rejimdə burada ad, ad sütunudur və adı sütununda olan məlumatlar ekrandadır. Ad nədir? Burada siniflər yaradırıq. Yəni bu bu metod bizə imkan verir ki, siniflər yaradaq və o siniflərlə müxtəlif məlumatları ekrana çıxardaq. Adının nə olduğu fərq eləmir. Mən elə siniflərdən söhbət gedirsə ə e, klasslardan söhbət gedirsə, sinif 1 yazacam buna və OK düyməsini vururuq. Bu zaman delete düyməsi aktivləşir ki, sinif e, yəni yaratdığınız sinifi silə biləsiniz. Və ya hətta ki rename elib adını dəyişə bilərik. İndi bu sinifi yaratdıq. Bu sinifdə də istəyirik ki adından başqa, məsələn, unvanı da ekrana çıxsın. Seçib apply düyməsini vursaq, bu zaman həm adı çıxacaq, həm də unvanı çıxacaq. İndi şifrələri böyükdür deyə qarışıq olur və ekranda sizin üçün görsənsin deyə mən onu formada vermişəm. Gördüyünüz kimi burada şrifti dəyişən kimi ə, artıq sinif 1-in, yəni ünvanın şriftləri kiçildi, amma adlar ə, əvvəlki ölçüsündə qaldı. Ə, və adları da burdan defaulta daxil olub, adlar bölümündə adları da məsəl üçün ə, onu 6 eləmişəm. Bunu da 8 eləyim, fərqli olsun ölçülər, bilinsin ekranda seçilsin. Və bu formada dəyişə bilərik. Eyniylə məsəl üçün burada rəngini qaraldıb, məsələn adların adı sütununda olan informasiya ekrana çıxır və onu biz rəngini qara eləyirik. Çünki burada default seçmişik, o birin rəngi göy vurumada qalsın və əlavə bir sütunda əlavə eləmir olar. Yəni sütun nə qədər istəsək, nə qədərini test eləməmişəm 50 dənə, 100 dənə, nə qədərini götürə bilər proqram. Zaten də o çox məlumatın bir önəmi yoxdur, mənası olmur. İkinci bir sinif yaradıram. İkinci sinifdə də göstərərəm ki, mərtəbəsinin hündürlüyü, mərtəbəsinin sayı daha doğrusu bu dəfədə mərtəbəsinin sayı ekrana çıxır və mərtəbəsinin də sayını qırmızı rəngdə verirəm ki, fərqli olsun, görsənsin ki, bu oldu adresi, bu adı oldu, bu da mərtəbəsinin sayı oldu. Yəni bu formada əlavə bir neçə də informasiyanı və hər bir informasiyanı müxtəlif rənglərdə vermək olur. Eyni zamanda belə bir imkan da var ki, məsəl üçün SQL query-yə daxil olub burdan adı sütunu bərabərdir, demə adı sütunu bərabərdir. E, burda get unit edirik. Məsələn, restoranı seçirəm. OK vururam, apply düyməsini vururam. Bu zaman nə olur? Sinif 2 üçün e, sinif 2-də mərtəbə çıxdı da, yəni mərtəbəni seçmişdik. Sinif 2 üçün SQL query elədik. Yalnız restoranların bir dənə budur. Restoranların e, mərtəbə sayı çıxdı ekrana. Digərlə digər restoranda niyə yoxdur? Çünki orada mərtəbəsi yəqin ki yoxdur. Məlumat ona görə də çıxmadı. Və ə, digər deməli sinifə keçib, onun üstündə ayırıcı eləmək olar. Defaulta daxil olub adında birinci eləyək, adı üçün bərabərli getunique eləyə bir az deməli xəyərtəmis seyrləsin yazılar. Baxın, artıq ə, restoran olan ə, deməli yazılar, tikililərin yazıları çıxdı ekrana digər sinif 1 üçün də eləyək ki, o yazılar biraz seyirsin. Bu dəfə də SQL query-ə daxil olub, deməli bizdə adı bərabərdir get unique-də restoran və apply düyməsinə vururam. Gördüyünüz kimi, burada bayaqların 3 rəqəmi var imiş. Sadəcə yazılar çox olduğuna görsənmirdi. Biz də elə bildik ki, yəni mərtəbəsinin sayı yoxdur da. Və gördüyünüz kimi, mərtəbəsinin sayı da burada göstərildi və 3 dənə tikili üçün bu məlumatlar göstərilir. Bu formada saxlaya da bilərik. Ə, və bilmirəm bu bölmə keçəndə onlar itəcəkmi, yoxsa yox ə, itdi. Yəni digər bölmə keçdikdə itdi. Yenidən ora qayıdıb tətbiq eləyə bilərik və ya ohtdakı sinifləri artıq ə, tətbiqi bitirdik deyə silə bilərik, qalmasın deyə apply düyməsini vuraq və label bölümünə daxil olaq. Label bölümünə daxil olduqda, daha doğrusu birinci metoda daxil olduqda artıq o bölüm itir, o funksionallıqlar gedir, qalır bunlar. İndi burada olan tətbiq edəcəyimiz funksionallıq hamısı bütün orada adı sütununda olan informasiyaya aid olacaq. Deməli nədir? Burada da yenə expiration var. Burada da bu expiration-dan əlavə ikinci bir məlumatı da ekrana çıxartmaq olur. Məsələn, burada adı sütununda olan məlumatı idi. Ondan sonra ünvan lazımdırsa, ünvanı seçib iki dəfə üzərinə vurmaq yox, belə etdikdə ə, xəta baş verir, çünki ortasına simvol əlavə olunmalıdır ki, o məlumatları ekrana çıxartsın. Seçib append eləsaz, o simvolları özü verəcək və ə, Orta hissəsi budur. Burada 2 probel var. OK vurub apply eləyirəm bir baxaq sonra. Və burada gördüyünüz kimi ə, düzdür, məlumatlar çox şrift böyükdür deyə qarışıq görsənir. Biz bunun ölçüsünü biraz kiçildək. Və ə, gördüyünüz kimi restoran, 2 dənə probel, Cavadxan yazılıb ünvan kimi. Biz onu burdan arasına bir slash işarəsi qoyub da ə, məlumatları bir-birindən ayıra bilərik. Gördüyünüz kimi restoran slash işarəsi Cavadxan. Və bunu mən silirəm çünki ümumiyyətlə iki informasiya, iki bir, birdən artıq informasiya çox görsənə xəritə çox qarışıq olur. Ehtiyac yoxdur buna. Mən çıxartdım birini. Sonra burdan artıq şriftini dəyişə bilərsiniz. Burdan zətfə biraz öncə bir neçə dəfə burdan dəyişiklik etdik ölçülərinə artıra bilərsiz. Bunlar artıq a aydındır sizə, qalındır, e, aşağı e, yan üstə, aşağıdan xətt, bu məlumatlar, e, bu funksionallıqlar da dursuz. Sonra da buradan rəngini də nizamlayırıq. Burada simboldan daxil olub rəng və simvollar biz bölümün keçəndə e, artıq o bölümdən, o funksionallıqla tanışıdıq. Burdan mən əlavə məlumat vermək istəmirəm. Burada hansısa simvolu seçib burdan da müəyyən dəyişikliklər etmək olar. Bu pəncərə artıq sizə tanışdır. Label style-da da hansısa bir yazı stilini seçib istifadə etmək olar. Scale range-ə gələcəm. Scale range-də artıq deməli general bölümündən tanışsınız. General bölümündə tikililəri müəyyən miqyasda statusu kontrarl müəyyən miqyasda itirmək üçündü. Burada isə yazıları itirmək üçündü. Məsəl üçün hansısa bir miqyas verək, burada 5000-dir. Burdan verək tutaq ki 10000, OK düyməsini vurub apply elətdiyimiz zaman 5000-dən yuxarı olan, burada 1000 verdik. Hə, 10000-dən yuxarı ol 10000-ə qədər səhifələməmsə yazıları göstərəcək. 10000 verir, yazı göstərir. 10001-də artıq yazılar itəcək. Yəni yaxınlaşdırdıqda yazılar ekrana gələcək. Geri qaytarıb miqyas bizə lazımdır. Yaxından görsənsin. Xüsusiyyətlər bölməyə yenidən daxil oluruq. Və burada scale range-də in beyond-da da, yəni əksidir, bunu göstərməyək də. Yəni aydın oldu. Starə yəqin ki, OK düyməsinə vururuq. Qalır burada placement demək xüsusiyyətləri, yerləşmə xüsusiyyətləri, yazının görsə görsəlliyi xüsusiyyətləri bunu da növbəti videoda çəkib sizə göstərəcəm. Çünki bununla bitmir. Bu bölüm e line-da, nöqtədə və tikilidə, poliqonda fərqli-fərqli formada açıldığına görə bu bölümü növbəti videoya saxlayırıq. Bizi izləməyə davam eləyin, videoları bəyənin, paylaşmağı unutmayın. Sağ olun.